Camaat yad dillərdə bülbül kimi ötəndə Sabir Rüstəmxanlı ana dilim şeirini yazırdı. Yollarım sınandı yad ölkələrdə, neçə yad dodaqda səsləndi adım. Sağ ol ana dilim, məni heç yerdə köməksiz qoymadın, yalqız qoymadın. Barmağım altında düymə fırlanır. Londonla, Parislə yanaşı Bakı, doğma sözlər üçün darıxan hanı? Deyin, qoy dinləsin, danışır Bakı. Danışır, açılır ömrüm baharı. Dünyaya mən onun qoynundan uçdum. Mənim ürəyimin antenaları Türkün bu müqəddəs dilinə tuşdu. Sabir Rüstəmxanlının ürək antenaları həmişə türk dilinə tuşlanıb. Hətta Bolqaristanda adı dəyişilən türk millətinə də qarşı orada mübarizə aparıb. Onun şeiri var idi ki, əlac nədir Aytən xanım. Dünən adın Aytəndir, bu gün dönüb Milka olub. Milka olub, Milyon yarım türk idiniz, milyon yarım körcü olub. O da maraqlı şeylər olmuşdu. Sağ ol da ana dilim şeiri ki, üstünə yürüdü Quran dilləri, Peyğəmbər dilləri, qanun dilləri, qapılar dalında qoydular səni, haqq dedin, dabandan soydular səni, ancaq məhv olmadın anam, can dilim, ordular sarsıdan qəhrəman dilim. İpək nəğmələrim güllə batmazdı. Qolunu qandalla bağlamaq olmaz. Bu taydan o taya arxayın keçən, o taydan bu taya arxayın keçən dilin sənədini yoxlamaq olmaz.